İlqar, bizim kənd Cəbrayılın Horoğlu kəndidir. 7-8 yaşa qədər bu kənddə yaşamışam. Ən xoş xatirəli günlərim bu kənddə keçib. Demək ki, bütün uşaqlığımda. Ondan sonra müharibənin bütün ağırlığı bizim yaşamamız üçün çox böyük çətinliklər yaratdı. 93-cü ilin avqust ayının 18-də erməni faşizminin bizim dövlətin, millətin başına gətirdiyi bütün bəlaların əziyyətlərini çəkənlərdə bizim ailə olub. Bura bizim evimizdir, iki mərtəbəli olub. Deməli, buradan taxta pləkan vardı, ikinci mərtəbəyə qalxırdı. Həmin bu vaxt gördüyümüz dəmir parçası da həmin pləkanın böyrünü əl tutacaq kimi idi. Uşaq vaxtı bu dəmirin üzərində o qədər sürüşmüşük ki. Deməli, bu şəkil gördüyünüz yerdə, İlqar, bax, bura Aşıq Zülfiyənin şəkilinin yeri idi, şəkili vardı burada. O vaxtı məşhur saz aşığı olduğu üçün bizim də ailənin sevimlisi idi. İlqar, evimizin xatirə qalanlardan biri də bu səhəngdir. Deməli, bu səhəng vasitəsində anam, nənəm gələrdi, bax, bizim bu quyudan motorla vurulurdu. Su çıxarılır, 34 metrlikdən dərinliyi vardı. 92-93-cü illərdə müharibənin ən o qanlı qadalı günlərində bizimlə kənddən, yəni o döyüşlərdə iştirak edən insanlar vardı. Yəni həmin o günlərdən etibarən mən qərar qəbul etdim ki, böyüyəndə yaxşı mən hərbiçi olacağam. Doğuldum bu kəndi, bu rayonun Cəbrayılın Horoğlu kəndini. Bu istiqamətdə döyüşmə mənim ən böyük arzum idi. Bu kəndi daxil olanda elə bildim ki, mən yenidən bir daha doğuldum. Mənim üçün çox gözəl bir his. Yəni o hissi, yəni sözlə ifadə etmək olmur, əgər o hissi yaşayasan. İlqar, kəndə daxil olarkən bunlar ağacı ilə simvolik olaraq şəkil çəkdirmişdim. Və həmin vaxtı mənim sevincimin həddi-hüdudu yox idi. Həmin şəkil sosial şəbəkələrdə də paylaşılmışdı. Bir Cəbrayıl sakini olaraq, Cənab Ali Baş Komandanın vurğuladığı kimi bu yerləri əvvəlki illərdən də daha gözəl abadlaşdıracaq və gözəl şəhərlər və kəndlər salınacaq.